Demək ki, bu günləri Azərbaycanın güneyində gedən hərəkat milli hərəkatdır. Azərbaycan türklərinin milli hərəkatıdır. Və bunun da, əgər istəsək tarix açısından baxaq, tarixi çox uzundur. Azərbaycanlılar hələ yaxın zamanlarda, deyək bu, son 200 ildə millətlərin milli siyasi tarixi həyatlarında 200 il bir şeydir. Son parçalanmada, yəni demək olar ki, burada Ruslar Azərbaycanı parçalayıblar, düzdür. Qacar hökuməti ilə savaşa giriblər və Qacarlar da türk idilər. Ancaq parçalanan farslar olmayıbdır, başqa bir millət olmayıbdır. Azərbaycanı parçalayıblar və bu 200 ildir, indi bu ömrü keçir, 200 ildən də bəlkə biraz artıq da. Amma ümumiyyətlə Azərbaycanda, güney-quzeydə hər zaman bu hərəkat olub, həm birləşməyə də doğru bu hərəkat olub, həm də Azərbaycanlılar çalışıblar ki, Azərbaycan türkləri öz milli dövlətlərini yaratsınlar. Güneydə də, quzeydə də bu hərəkat olubdur və sonuncu aşamada Azərbaycan Cumhuriyyəti dövləti yenidən bərpa olubdur. Azərbaycanın güneyində gedən hərəkatlar da çalışıblar ki, imkan daxilində çox demək ki, döyüşmə nəticəsində hətta çalışıblar ki, İran adlanan yerin belə bir türlü bəlkə çərçivəsində bir hüquqlar əldə etsinlər, amma qalib olan fars şovinistləri buna izin verməyiblər və soyuq savaş döneminin qurbanı olan, əsas qurbanı olan Azərbaycanın güneyi olub Ərdəbil, Təbriz, Urmiya, Miyana, Zəncan, Qəzvin, Əraq, Meşkin, yəni küllən Azərbaycan qurban olub bu soyuq savaş dönemində fars şovinistlərin xeyrinə. İndi emperyalist dövlətlər də çalışırdılar o dönəmdə öz xeyirlərinə görə. Cəhət demək ki, petrol məsələsi olub ki, Rus kommunistlərinin demək ki, qarşısında bir cəbhə qursunlar. Tehranda bir mərkəzi Fars dövləti yaradıblar. Əlbəttə bunu da demək olar ki, hər zaman bunlar türkün bütövləşməsindən, türkün dirçəlməsindən qorxublar. Bu da açıqdır. Mən özüm fikirləyirəm ki, misal üçün Çanakkala davasından bir yana hər zaman özəlliklə İngiliz imperiyası çalışıb ki, bu bölgədə ya birbaşa türkləri vırsın, Azərbaycan türkü də onun içində olmaqla, ya da demək ki, ruslarla birlikdə bu işə girişsinlər. Bu da, bunun da tarixdə göstəriciləri var ki, vaxtıyla demək ki, ruslarla İran adlanan yeri bölürlər. Demək olar ki, Qacar padişahının sonuncu padişah Əhməd Şah dönəmindəki üç yerə bölürlər. Ortadan biz zolaq deyilər ki, bu neytral bir tərəfi, güney tərəfini İngiliz götürür, bir tərəfini Rus götürür və ruslar da birinci ilə Azərbaycana girirlər, güneyə, kuzeyi tutmuşdular. Yəni, bunlar hər zaman bu baskı olub və açıqcasına Çerçilin də bir danışığı var ki, bu türkləri gərək dondurub saxlayaq. Bu əcdaha qolqanat atsa bizim xeyrimiz olmayacaq. Orada çeşidli bunların məqsədləri olub, mənfəətləri olubdur. Ancaq ümumiyyətlə deyə bilərəm ki, Azərbaycanın güneyi əsas demək ki, burada qurban gedən Azərbaycanın güneyi olubdur. Baxmayaraq buna ki, istər ki, məşrutə hərəkatı, parlamentarist hərəkat olsun, istər ki, xiyabani hərəkatında bir türlü İran adlanan yerdə olan millətlərə və ölkəyə bir demokrasi və bircə hərəkət eləmək təklifləri yenə də qanında boğuldu və ondan sonraki hərəkat Pişəvəri hərəkatında da baxmayaraq ki, sonlarda Pişəvəri də razılaşmışdı. Bəlkə İran çərçivəsində bir iş görsünlər. Amma Rusunla, Farsla, İngilisin birləşməsi və da Amerikanın da köməyi ilə o hərəkatı da qanında boğdur. Bu da göstərdi ki, türklərin gətirdiyi parlamentarizm bu farsların əlinə boğulur. Türklərin təklif etdiyi demokrasi heç vaxt bəyənilmir, farslar bunu boğurlar. Və türklərin əgər demək ki, gətirdiyi bir türlü bir toleransçılıq varsa, farslar yine onu bəyənmirlər. Bu da göstərir ki, farslar türklərin bir daha dövlətdə güclənməsinə, dövləti ələ keçirtməsinə, demokratik və rahat yoldan razı olmurlar. Nədən? Çünki özlərini egemen bir toplum kimi görürlər və istəmirlər bu egemenliyi də baxmayaraq ki, azlıqda qalsalar da əldə vermək istəmirlər. Və bu farslarda da, fars şovinistlərində də bu deyə bilərəm ki, bu şovinistlik zaman keçdikcə toxtamır ki, bu xəstəlik pisləşir də və demək olar ki, 57 illik Pəhləvi sülaləsi və 40 illik indiki şovinist və fanatik rejimin dönəmində də bu xəstəlik dəhşətli dərəcə həm xroniki, həm də dərinləşibdir, bu xərçəng xəstəliyinə çevrilibdir. Bunlar demək olar ki, bu günləri
özlərinin əsas düşmanları Azərbaycanı görürlər, Azərbaycan türlərini görürlər. Hətta baxmayaraq ki, bu son 25 il içində beynindən bərpa olmuş Azərbaycanın quzeyində Azərbaycan Cumhuriyyəti dövlətini də üzdə, protokolda əgər bir türlü xala xətrin qalmasa, istəsələr də, danışıqları olsalar da, amma onların mahiyyətində, yəni niyyətlərinin mahiyyətində elə Azərbaycanın güneyinə nə münasibətləri varsa, o quzeyə də o münasibətdir. Onların siyasi ədəbiyyatını oxuyanda, özlərinin ağzından çıxan fars dilində danışıqlarına baxanda, hətta zirvədə belə aparıcı adamların danışığına baxanda görürsən ki, bir türlü Azərbaycanın Cumhuriyyətinin varlığını belə qavraya bilmirlər və çalışırlar ki, onu belə bir türlü başqalarının əli ilə də hətta zaman-zaman da söyləyirlər ki, yaxşı, demək ki, bu günləri əgər Rus oradan çıxıbsa, demək 17 şəhər, yəni demək Azərbaycan Cumhuriyyəti İran adlanan yerə qovuşmalıdır, yəni Tehran rejiminə bağışlamalıdır. Bunu əlbəttə çox bəsit sual vermək olar ki, o aşağıdakının güneyin başına nə gül vurubsuz ki, hələ bunun quzeyini də istəyirsiniz, yəni azad olmuş bölümünü də istəyirsiniz. Yəni, bu görünür ki, bu fars şavinistləri ilə heç bir türlü yola getmək olmaz və Azərbaycan bu tərkibdə, bu qondarma İran adlanan yerin adı altında olduqca bunlar harınlaşıb başqa millətləri də, ərəbi də, bəlucu da, kürdü də, türkməni də, kiçik etnikləri, lori, nə bilim ki, giləki və başqa demək ki, azlıqlarda, özəlliklə din, məzhəb azlıqlarında bunlar vururlar hər tərəfdən. Yəni, bunlar hazırdırlar, hətta İslamı da şaqqalasınlar, millət lərin inancından, məzhəbindən, dinindən sui-istifadə edib bu fars şavrisminə qurban versinlər. Yəni fars şavris dövlətçiliyinə hər şey qurban verməyə bunlar hazırdılar. Nə təkim ki, neçə illərdən sonra birinci Xumeyni gələndə deyirdi ki, hər şey İslamə görədür. Amma sonra da görsətdilər ki, Xumeyni Səddam savaşının bütün dönəmində bunlar İran, İran dedilər və indiki Xameneyi dönəmində də onların demək ki, gələn prezidentlər də dedi ki, ha, hər şey İran üçündür. O istər bunu Xatəmi, istər Əhmədinəcad çalışdılar ki, hətta o özləri məmləkədən qaçaq salmış adamları, siyasi adamları yenə də İrançılıq ətrafında birləşdirsinlər. Necə ki, bunlar açıqcasına söyləyirlər, bu günləri Yəməndə, Livanda, İraqda, Suriyədə, Əfqanistanda o topraqları, ölkələri, qana çəkdikləri zaman söyləyirlər ki, biz Əhmənilər arzısını yerinə yetiririk, böyük İran, tarixi İranı yaradırıq və 5 ölkənin 5 başkəndi əlimizdədir. Yəni, belə iddiaları da deyirlər də, bundan da çəkinmirlər. Azərbaycan türkləri bu antidemokrat, bütün insanın haqqına zidd olan, millətlərin haqqını tapdalayan 100 illi bunlar demək ki, yəni bu rejimlər bir-birindən fərq etmir. İran adlanan yerdə təkcə rejimlər dəyişilir. Amma onlar necə ki vardırlar, qalırlar və pislikləri də artır. Azərbaycan türkləri bu dəfə bütün yolları təcrübə edəndən sonra bu dəfə istəyirlər ki, demək olar ki, əslində öz canlarını bunların əlindən qutarsınlar. Fars şavinisminin bütün dövlətçiliyini, onun dövlətindən Azərbaycanda nə yamayıblarsa, onu qopardıb Azərbaycandan çıxarsınlar. Fars dövlətinin demək ki, iyisini, cinsini Azərbaycandan çıxarsınlar. Nəyə ki, Azərbaycan bunlar qaldıqca məhv olub gedəcək, necə ki, onun dilini, yazısını, hamısını məhv eləyiblər və topraqlarını parçalayıb o ad altında, bu ad altında haralara bağışlayıblar və oradan milyonlarca insanı cəlavətən eləyiblər. Bu günləri Azərbaycanın ekolojisi bərbad vəziyyətdədir. Bu günləri Azərbaycanda zavodlar, fabriklər, istehsalat durmuş haldadır. Milyonlarca insanı gənci, işsiz, bekardılar. Milyonlarca insanı qadının qızını satışa qoyublar və milyonlarca insanı yoluxduruplar, möhtad ediblər tiryəkə və demək ki, şüşə deyilən kokaina, hər bir şeyə möhtad ediblər. Yəni, bu gün Azərbaycan bərbad vəziyyətdədir. Rejimin demək ki, təhcə yer ki, qapları açıqdır və hər zaman 24 saati gür işləyir, onun zindanlarıdır, işgəncəcahlarıdır. Yəni, bunlar işgəncə verməkdə, onun metodlarını güncəlləşdirməkdə çox belə maharətlidirlər, çox ustadılar və Tehran rejiminin bir zaman əgər Pəhləvi sülaləsi dönəmində
eyni yırtıcılığı, eyni demək ki, düşmançılığı Türkiyə vardırsa, bu dəfə bunu şiəçilik və İslamdan qopardıqları şiəçilik adı ilə, bir mallı adı ilə ortaya giriblər. Bu da ona görədir ki, insanların bu dəfə dini məzhəbini istismar edib, boş vədələr verməklə, cənnət, behişt vədəsi verməklə bu insanları istismar etsinlər və bu Azərbaycanı bərbad etsinlər. Və insanlarımız, millətimiz də gördü ki, bu 40 sənə içində eyni əməlləri ki, Fars Şavriniz Pəhləvi sülaləsi Məhəmməd Rıza Şah və onun dədəsi Quldur Rıza edirdisə, bunlar ondan da betərini edirlər və bunun da hamısını demək ki, Fars Şavrinizlərinin xeyrini edirlər. Yəni, əgər bir millət öz dilində yazıb, düşünüb, öz dilində demək ki, paylamağa malik deyirsə, hər tərəfdən bunun əl-qolu bağlıdırsa, bunun demək ki, vətəni bərbad olursa, bunun insanı özünü yetişdirmirsə, onda bu məmləkət bərbad olub gedəcək. Azərbaycanın cüneyi, Azərbaycan bir məmləkətdir və bunun da bir milləti var, Azərbaycan türkləridirlər. Bu günləri 35 milyondan artıq insanımız Azərbaycanın cüneyində yaşayırlar. Bu o demək deyir ki, İran adlanan yerin başqa yerlərində türklər yaşamır. Əlbəttə xələclər, əlbəttə qəşqaylar, əlbəttə qoçan türkləri, əlbəttə türkmənlər, bunlar bizim soyumuzdan qardaşlarımızdırlar. Və əlbəttə Azərbaycan Tehranda günləri 6 milyon artıq türk yaşayır. Bunun bir tərəfdən sevindiricidir. Əlbəttə bunun səbəbkarı Azərbaycandan bunlar cəlay vətəni etmiş. Bunlar demək ki, bir türlü genosid siyasətinin nəticəsində öz vətənlərini buraxıb gediblər, Tehranı abad ediblər. Amma bunun da demək ki, heç bir nigarançılığı yoxdur. Yəni sabahları əgər qabaqçılar kimi ki, bunlar vərdiş ediblər, iki dənə demək ki, Tehran rejiminin əskərləri, saldatları Azərbaycana tərəf, Qəzvinə tərəf hərəkət etsələr, onda Azərbaycan türkləri Tehranı bərbad edənlər, rejimin orada yaxasını tutacaqlar. Əlbəttə ki, sabahda Azərbaycan Cumhuriyyəti dövləti yarananda, yəni Cüneyi Azərbaycan Türk Cumhuriyyəti yarananda, o Tehranda yaşayan türkün də, o qəşqayısının da, o türkmənin də qarantısı, o xələcin də əgər Kirmanın uzaq yerlərindədirsə, onun cinə qarantısı, qoruyucusu Azərbaycan Türk Cumhuriyyəti olacaq, Təbrizdə olacaq, Ərdəbil olacaq. Yəni burada heç bir nigarançılıq yoxdur. Çoxları deyirlər ki, bizim demək Tehranın bazarı bizim əlimizdədir. Tehranın bazarı bu günləri çötçə ilə işləyən, dünya banka sisteminə bağlı olmayan bazar sənin nəyinədir? Bu bazarın demək ki, ipi sapı çıxıbdır. Heç bir şeyə yaramaz. Təhsə demək ki, vaxtı ilə mallalar da ondan istifadə edirdilər. Şahsılı üsul idarəsi də istifadə edirdilər. Əgər bu bazar olacaqsa doğrudan da bu günləri gəlişmiş dünyada, kisilən dünyada bir bazar olacaq, bir biznes, bir ticarət olacaqsa, bunun əlaqəsi olmalıdır. Dünya ilə, Azərbaycan ilə, azad dünya ilə və demək ki, modern dünyanın ekonomisinə bağlanmalıdır. İran adlanan yerdə heç bir bank sistemi, heç bir biznes sistemi dünya ekonomisinə, hətta yalvarırlar ki, Dünya Bankasına bunlar üzv olsunlar, qəbul olunmurlar. Çünki yine orada min cürə mallaların və Fars Şavrislərin fırıldaqları var. İran adlanan yerdə yaşayan insanlarımız hər gün hətta rejimin öz televizyonunda, öz qəzetlərində, öz ruznamələrində görürlər ki, milyardlarla bunlar korrupsiya var, rüşvət var. Paslarlar, İnqilab Qvardiyası bütün rüşvətlə məşğuldur, korrupsiya ilə məşğuldur və quldurluqla. Bütün bəndərlər, limanlar bunların əlindədir. Bunlar qaçaq malları dünyanın hər yanına istəyirlər, demək ki, sadir edirlər, ixraz edirlər. Hətta terroru da, Arjantiniyə dək bunlar terrorçu göndərirlər, adam öldürürlər və adam oğurlayırlar. Baxın, görün ki, dünyadan ora qonaq gələn alimləri oğurlayırlar. Dünyadan ora turist gələn insanları, qadınları oğurlayırlar və pul alırlar, ötürürlər açıqcasına. Yəni, bunlar demək ki, gərdənənin başını kəsiblər, demək, dağların başını kəsən quldurlar kimi ölkəyə girəni tuturlar. Hətta özləri dəvət etdikləri alimləri, hətta belə Azərbaycan Cumhuriyyətindən dəvət etdikləri alimləri oğurlayırlar. Bu günləri misal üçün deyək ki, bu İran adlanan yerdə olan rejimin və üzlərraq dövlətin Azərbaycan Cumhuriyyətinə nə xeyri vardır? Vaxtı ilə bu Azərbaycanda düzdür, Sovetin gətirdi ki, 1000 dənə bəlalar vardı. Azərbaycan rusların əlindən kifayət qədər çəkibdi. Ancaq Azərbaycan Cumhuriyyətində bu sayda triyek, naxotika və milləti alladan mallacığazlar yoxdur. Hamısı bu İran adlanan yerdən gəlir. Hələ Azərbaycanın güneyini, Təbrizi, Ərdəbili, Urmiyəni və başqa Zəngəni, Miyananı, şəhərlərimizi, Əraşi, Həmədanı bərbad ediblər. İnsanlarımızı nə günə salıblar? Bu siyasəti çox ehmalcasına, amma bir türlü açıqcasına Azərbaycan Cumhuriyyətində yürüdürlər.
Yani biz bunların hamısını görəndən sonra, yani öncədən də, yani Pəhləvi sülaləsi rejimini görəndə biz 30 ildir deyirik ki, Azərbaycanın güneyi hər türlü olmuş olsa müstəqil olmalıdır. Dünyada vaxtıyla ağaçlarda yaşayan, Afrikada olan bəzi xalqlar bugünləri müstəqil özgürdülər, Birləşmiş Millətlər Təşkilatında üzvidirlər. Hətta onların bəzi vaxtlar prezidentləri və yaxud dövlət adamları özlərindən çıxanda rüşvətə, bir cinayətə əl bulaşdıranda bugünləri Haqa məhkəməsində, Avropa məhkəmələrində və dünyanın başqa yerlərində bunları, hətta öz ölkələrində bunlar demək ki, həbsə alınırlar, bunlar zindana alınırlar ki, cinayətlərinə görə öz ölkələrində, Afrika ölkələrində bunlar kontrol altına alınırlar. Latin Amerikada hər kəs kontrol altında olur, hesab vermək zorundadır bugün dünyada. Amma İran adlanan yerdə bilmirəm ki, bu fars şavrist irticaçı dövlətləri nə gətiriblərsə, hətta bu günləri özlərini Allahın yer üzündə nümayəndələri, təmsilciləri də hesab edirlər. Bu küfr idi. Bu demək ki, cinayətdir və Allah adına bunlar cinayət edirlər. Amma farsın xeyrinə, fars şavristlərinin xeyrinə, demək ki, insanların dilini də kəsirlər, qolunu da kəsirlər. Milyardlarla, milyardlarla bunlar demək ki, oğurluqla məşğuldurlar. Öz uşaqları, öz demək ki, ailələri. Baxın, görün ki, bunlar göstərirlər ki, alınlarına o qədər möhür yapışdırırlar, alınları qaradır. Amma həmin adamların uşaqları, ailələri, qızları Kanadalarda, Amerikada, Avropada lüt gəzirlər, keflərindədirlər. Nə əməllərlə də məşğuldurlar ki, demək ki, şəkillərini özləri çəkirlər. Pivə içib, lüt gəzmək bunların ən kiçik işləridirlər. Yəni, bu günlərdə görürsən ki, adamlar deyirlər ki, gedin, xəstəsiz, dərman yoxdur, ey insanlar, gedin, demək ki, pirlərə, meçidlərdə dua eləyin və yalvarın, dua yazdırın. Amma özləri, ən başda duranları durur həkimə getmək üçün, gedir Almaniya kliniklərində, necə gördün, abırsız edib oradan qaçaq saldırlar. Ya bu günləri əl, qol kəsib zindanlarda, zindanda olan həbsə alınan insanları gənclərə zorlamağı tavsiyə edən ayətullahlar, özləri demək ki, kostum geyirlər, Kanadalarda, Amerikada şeflə gedib gəlirlər. Bunu hamı bilir. Yəni, bunlar bir gizli söhbətlər də deyir. Azərbaycan türkləri də bunların hamısını görür və bu günləri Azərbaycan türklərinin demək ki, gəncləri meydandadırlar. Yəni, çox adamlar görmür. Bir zaman deyirlər, nə olsun ki, bunlar futbol meydanında gedirlər. Haray haray, türkəm deyirlər, Azərbaycanın istiqlalını deyirlər, Azərbaycanın bütövrücünü qoyurlar. Amma görün ki, bunlar kimdirlər? Futbola gedənlər gedib demir ki, ay demək ki, Messini, ay kimi dəstəkləyin, ay kimisə yaxşı qol vurdu, birini də vur. Gedib deyir ki, çünki orada fürsət tapır, özünü göstərir, orada bayraq çıxardır, orada şuarını verir, orada bozqurt göstərir, orada durub demək ki, öz ürəyində olan, beynində olan fikrini söyləyir, rejim də qarşısını ala bilmir. Baxmayaraq buna ki, oradan buradan deyirlər ki, rejim özü istəyir ki, Azərbaycanlılar orada gəlsinlər, əlovları alınsın, atəşləri yasın. Belə deyir, ora məşq meydanıdır. Siz bilirsiniz ki, İran adlanan yerdə vaxtıyla həm Pəhləvi sülaləsi dönəmində, həm də bu rejimdə zindanlar özləri deyirlər, şah da deyirdi, şeyxlər də deyirlər. Zindanlar vaxtıyla universitetlərə çevrilmişdi. Adamlar gedib zindanda oxuyurdular çox şeyləri. Hətta deyə bilərəm ki, siyasəti də, ədəbiyyatı da, dili də. Bugünləri insanlarımız, demək ki, musiqi olan yerdə, futbol olan yerdə, çünki rejimin əlacı kəsilibdir. Gənclik, millət gəncdir. Azərbaycan türkləri o tərəfdə gənc millətdirlər və sayları da demək ki, kifayət qədərdir. Ona görə bunu futbol meydanında deyir. Əgər küçələri bağlayırsa, əgər küçələri kazarmaya, demək ki, padqana çevirirsə, orada demək ki, pasları, bəsicini, ittilatını, qarayaxaları, motosikletçilər tökürsə, millət gedir demək ki, stadionlarda fikrini söyləyir. Və o da deməz, öz əksini hər yanda tapır, millətin sözünü deyir. Yəni, demək olar ki, bu millətin qılavuzlarıdır, bu millətin öndə gedənləridir, gənciligidir. Biz də bunların hamısına baxaraq, bir millətçi millətinin sözünü deməlidir. Amma əlbəttə ki, bu günləri deyirlər ki, Bakıda və yaxud İngiltərədə, Avstraliyada oturub istiqlaldan demək olmaz. Mən soruşuram, bəs bu Xumeyni harada oturmuşdu 15 il? Hardan sözünü deyirdi? Nəcəfdən deyirdi? Şəlbəladən deyirdi? Nelson Mandela'nın özü zindandan deyirdi. Ya deyək ki, Həzrəti Məhəmməd Əli özü mühazirətdən sözünü deyirdi. Ya deyək ki, Lenin hardan deyirdi. Kimsənin tarixdəsə deyir də. Bu çağdaş müasir dünyada siyasi liderlərin çoxu və son bu Tehran rejiminin əsas aparıcı adamları Yəzdi tutdu, Bəni Sədirdən, Qutbuzadədən hamısı xaricdən gəldilər. Xumeyni ilə bir uçaq hardan gəldilər? Hamısı xaricdən gəldilər.
Yani İran adlanan yerde eğer bir tane A diyende deyirler Azerbaycan diyecek, T diyende deyirler Türk diyecek tutup dilini kesip boğazından çıkardıp zindanlarda tecavüze məruz koyup evine, eşiğine sahip çıkıp ve hatta arvadını boşalttırıp demek ki arvadını alırlarsa onda demek ki bu ne harda sözünü demeldi, azad dünyadan demeldi. Dünya kiçilibdi. Bu günleri demek ki bu ele sarılar ki ay orada ile Facebook'la meşguldular, Facebook'da istiqlal olar, olmursa, korkmursa, korkmursa neye karşısını alırsınız? Bugün telegramı bağlayırsınız, korkunuzdan akşam açırsınız. Bəs neden demek ki Qum şehrinde bu Vatikanızda bu demek ki internetle, kompüterle mollaların hamısı məşğuldur? Bütün gücünüzü buna koyursunuz. Misri de, Livanı da, Livyanı da, her yanı değişen bu günleri Facebook olubdur. Ne zürdür ki blogları tutursunuz demek ki 10 illerce zindan verirsiniz eğer korkmursunuz da. Ama sonuncu hadiseler belə geldi ki indi diniz asılıbsınız. Deyirsiniz o Facebook, o demek ki başka kanallar bizim düşmanımızdır. İnternet bizim demek ki dinin, dövlətin, ölkənin düşmanıdır. Xeyr, internet dünyada, azad dünyada heç bir insanın, heç bir dünyanın düşmanı deyil. Bunu niye İsveç dövləti demir? Və bunu niye Suis dövləti demir? Və bunu niye İngiliz dövləti demir? Bugünləri azad dünyadır, azad fikir deyilməlidir. Jurnalist azad olmalıdır, partiyalar olmalıdır. Bəli, Pəhləvi sülaləsinin, Şahsılıq Üsul İdarəsinin, Məhəmməd Rıza Şahın ən böyük cinayətlərindən biri bu idi ki, universitetlərin yerinə boş məscidləri qoydu və alimlərin yerinə, azad siyasətçilərin yerinə on minlərcə molla əmələ gətirdi və sonradan da dedi ki, onda İran demək ki, qara qüvvələrinə basacaq. Qara qüvvələri Məhəmməd Rıza öz əli ilə əmələ gətirdi. Bunu universitetləri bağladı və Azərbaycan türkünü də hər türlü demək ki, Təbriz və Azərbaycan bütün açıq fikrin, münəvvərin fikirlərin yeriydi, onu məhv elədi. Və Azərbaycanda olan hər bir azadlıq sevər hərəkəti də məhv elədi, gətirdi, ora çıxartdı ki, axırıncı nəfəsdə, özünün də nəfəsi kəsiləndə mollalara verdi. Mollalar da hansı xəstəlidir bugün 40 ildən sonra külli İran adlanan yerdə olan, hətta rejimin içində olan adamlar da biliblər ki, özləri bir-birinə demək ki, qarqış edirlər. Bu günləri bu molla o mollanı zindana alır. Bu rejim ki, özü demək ki, din və şiəçilik iddiasındadır və dünyaya İslamı yaymaqda. Elə Azərbaycanın ən tanınmış demək ki, Ali Qədir yadıya ki, Ayətullahı olan şəriət mədarının başına nə gətirdi? Bu rejim nankor bir rejimdir. Yəni, həmin şəriət mədari ki, Xümeynini ölümdən qutarıb, şaha məktub yazıb, onu Ayətullah elam eləmişdi, o dərəcə ilə ölümdən qutarıb, sürgünə getmişdi. Həmin Xümeyni gələndən sonra bu şəriət mədarını şapalaqlatdırıb, əmmaməsini, yəni Ayətullahın əmmaməsini götürən o dinçilər qəşə bilərlər, şiyyətçilər qəşə bilir nə mənadadır. Və özünü evdə ustaq edib və sonra evində də öldürdü. Və bu günlərdə, bugünkü rejimdə, ən demək ki, ən dedim nankor ona görə ki, ən yaxın adamlarını belə. Çoxları çıxıb deyirlər ki, biz belə deməmişdik, day cinayət həddindən keçdi, oğurluq, rüşvət həddini day keçibdi, biz belə demişdik, deməmişdik, bu millətlər ayağa qalxır, insanlar ayağa qalxır, hamımız gedəcəyik. Demək ki, qurunun hesabına yaş da gedəcək, hamı bunu bilir. Yəni, İran adlanan yerdə bir hadisə baş verəcək ki, onun səsi təhcə Misirdə, Hindistanda yox, özləri demək ki, qurduğu oyunlarda Somaliyada da görünəcək, Latin Amerikada da görünəcək. Bura Liviya kimi olmayacaq. Bura İraq kimi olmayacaq. İraqlının da, Suriyəlinin də, Əfqanın da, Yemənlinin də canı qutaracaq. Bura bir tişəyə yox, onlarca tişəyə parçalanacaq. Onun qarşısında heç kəs ala bilməyəcək. Nə Putin ala bilər? Putin özü qorxur. Putin bundan qorxur ki, vaxtıyla dedi, əgər Gürcistana gecəyilə girməsəydik, sabahısı demək ki, Rusiya başdan parçalanacaqdı. Bunun demək ki, yandısı, itdisi yoxdur, gecidezi var. Putin də görəcək Rusiyada nə olacaq. Amma İran adlanan yerdə bu tez olacaq. Əgər doğrudan da İran adlanan yerdə Tehran rejimi və Fars şavinistləri Rusa demək ki, arxalanıb gözləyirlər ki, onların gələcəyini Ruslar və Putin qarant eləyəcək, bunlar görəcəklər, bunlar ya Rusları yaxşı tanımırlar, nədən oldu dünənə kimi bu Rusu kafir bilirdiniz. Rusiyada belədir. Adam yaparlar zirviyə, birdən görərsən ki, o Kremlin duvarlarının üstündən gecəyilə atdılar üzüyə aşağı və yabanın qarnına soxdular. Putin'in de başına oyunu getirirler. Yani yeri gelende bunlar bilmirler ki hatta demek ki Rusya'nın özünde bu günleri aparıcı devletlerden esası Türk'tüler. Başının üstündediler. Yani Türkiye, Rusya'da milletlerin özü Rus demek ki Şam'ın isminden zana gelirler. O birinci udarıdı geldi, birinci demek ki Lerze'ydi geldi, 15 ölçü ayrıldı. Hele sonrası da vardı bunun.
Rusiya hay-küy salır ora bura, ona görə ki, özləri qorxurlar. Tehran rejimində gəlib demək istəyir, ona dayana, ona arxalana. Ay, rus gələr və bu günlərdə rusları ötürürlər ki, rus gəlir uçağı ilə oturur orada, oradan qalxır füzəni, buraxır başqa günahsız surlərin və yaxud əraqdaşların başına, ya uçaqları oradan qalxır, gedir, demək ki, başqa yerləri bombardıman edir. Biri də çıxıb bu Tehran rejimi, şavinist rejimdən soruşmur ki, sən nə cür sövərən dövlətsən, nə cür kafir bildiyin o rusu buraxırsan, gəlir, hər yanda istəsə qonur, oradan da qaçır, hər yanı bombardıman edir. Yəni, çalışırsınız ki, rusu buzur göstərəsiniz. Amma rus elə də deyir. Rus demək ki, aparıcı dövlət ola da bilməz, o cür də deyir şişirdib göstərmək. Yəni, əgər ona arxalanırsa, səhv edirsiniz, olmayacaq da. Qorxuzla İran adlanan yerdə insanlardan, millətlərdən, özəlliklə Azərbaycan türkündəndir. Necə ki, Baraş Obama dönəmində getdiniz onların demək ki, pirinə bağlandınız, asıldınız ki, hər şey deyilsiniz, biz razıyıq. Amma İran adlanan yerdə, o İran adlanan yerin toprağı bütövləcin və bu rejimin də məşrulluğunu qəbul edin, legitimliyini qəbul edin. Amerikalılar qəbul etmirdi. O adam da, Barack Obama da, indi elə adından da bəllidir. Barack Hussein Obama bəlli bir adam deyildi, nəyə xidmət edəcək? Yəni bir adam ki, özü rəhli dərili idi və onun dönəmində Amerikanın küçələrində elə kifayət qədər demək ki, rəhli dərilini öldürdülər. Afrika kökənlini. Adam durdu demək ki, hansı hesaba görə durdu Lobnan Hizbullahını yardım etdi. İran adlanan yerdə olan rejimə bir 250 milyard verdi. Bizim demək ki, Azərbaycan quzeyində deyərlər, adam istəyirdi ki, yaxşı oğlan ola. Yaxşı oğlanlığı göstərdi ki, bu bölgədə hansı fəsadlar törətdi ki, və yaxud demək ki, başladılar ki, Kürt dəstələri yaradılar. Və bugün dünyada bilir ki, EŞİD-in, DAEŞ-in bir tərəfi qurucuları Amerikalılar özü idi. Mən demirəm bunu Hillary Clinton və Amerikanın Xarici İşlər Nazirliyində sənədləri. Və o birisi də, cənab Kerry də İran adlanan yerdə olan farslardan qohum əqraba çıxmışdı. Çoxları elə bilirlər ki, Washingtonda bunlar oturublar, böyük-böyük siyasətlərlə məşğuldurlar. Hansı saf çıxdı? Əfqanistanda mı? İraqda mı? Suriyada mı? Liviyada mı? İndi özləri deyirlər səhv eləmişik. Və can keri demək ki, nə var ki, demək ki, İran adlanan yerdən qohum əqraba çıxmışdılar və olmuşdu Ağ Ev, Tret Aparsi bir ayın içində 29 dəfə Ağ Evə girir çıxır. 29 dəfə. Tehran rejimi Amerikalıların bıraxdığı pulla Amerikanın özündə, Washingtonun özündə lobbisini o qədər gücləndirib ki, bəzi adamın adını aparmıram. Adam bugün Tehrandadır, sabah da Washingtondadır, Ağ evdədir, milyardlar pul hesabına. Hətta Trump hələ gərək illər çalışa ki, Tehran rejiminin bu əl altılarını Ağ evdən çıxarda, yaxud Xarici İşlər Nazirici. Demək olar ki, Amerikada Amerikanın Xarici İşlər Nazirici Tehran rejiminin orada demək nümayəndəlik idi, səfirlik idi. Onların xeyrinə işləyirdi. Və son zamanda da gəldilər o müqavilədə, Əhmədinəcəd ilə danışırdılar, Cəlil ilə danışanda dedilər ki, şərtin biri odur ki, qəbul edirik, nə deyirsiniz bu nüvə silahı məsələsində. Bir budur ki, İran adlanan yerdə olan rejimin legitimliyini qəbul edin və o birisi tərəfdən də onun torpaq bütövlüyü, yəni Azərbaycan türlərinin milli hərəkatının qarşısını alın. Amerikalılar da əlbəttə bu işi gördülər və demək ki, əlaqələri olan ölkələrə də baskı yaptılar ki, bu işin qarşısını alın. Bu günləri Azərbaycan türlərinin milli hərəkatına qarşı o baskılar hətta dost ölkələrin əli ilə də olur. Amma səhv eləyirlər. Nədən səhv eləyirlər? Azərbaycanın quzeyi yenidən dövlətini bərpa edəndə Türkiyənin Cumhurbaşqanı o zaman Turgut Özal deyirdi, o bizə daxili yoxdur. Onlar şiədilər, onlar Rusiyanın tərkibindədilər. Sonra nə oldu? Bu günləri Afrin hərəkatında Türkiyə Cumhuriyyəti dövlətinin kənarında duran təkcə Azərbaycandır. Azərbaycan dövlətidir. Başqa biri yox. Yəni sonradan da gördülər ki, Azərbaycanın Türkiyə Cumhuriyyəti dövlətinə nə qədər xeyri ola bilər və qarşılıqlı nə qədər bir-birinə xeyri ola bilər. Çünki Türk dövlətləridir bunlar. Ona görə çox adamlar bunu bilmirlər. Dost ölkələrdə də mən deyirəm bunu bilmirlər. Ki bu günləri İran adlanan yerdə Azərbaycan türkü başda olmaqla bu rejim və bu fars şovinisminin bu qurğusu dağılacaq 100%-dir. Sonuncu bu hadisələr də göstərdi ki və bu inqilabdan da pis. Bəlkə inqilabda bir türlü cinə rəhm elədilər. Amma burada nə molliyə rəhm edəcəklər, nə paslarına rəhm edəcəklər, bunun qarşısını nə Rus ala bilər, nə Amerika ala bilər, heç kəs də ala bilməyəcək. Nifrət dolu, aqressiv bir insanlar, bu da göründü.
Harada görünmüşdü ki, İslam ölkəsində insanlar müsəlman olaraq çıxalar, imamzadaları yandıralar, meçidləri yandıralar və demək ki, mallaları, ruhani deyilən adamları vıralar Kütəbacada. Bu, hər gün indi bu günlərdə İran adlanan yerdə olur. Adam çıxır, Qum şəhərində molların ikisini qana qaltan eləyir. Qadın çıxır Kütəbacada çadrasını açır, mallıya cumur. Bəlkə də heç o molla bikarə deyil, sıradan birisidir. Və yaxud demək ki, Məşəd şəhərində çıxır, demək ki, İmamzadanı yandırır. Məscid yandırmaq hara? Müsəlman ölkəsində, özü də Şiyə ölkəsində, Ummul Qəray İslamidə insanlar müsəlmanlar durub məscid yandırır və İmamzadaları ota verirlər. Malla tap deyirlər və hamı həsrət çəkir. Baxın görün, qadın xaylaqları, bizim xəbərimiz var. Qadın xaylağı deyir ki, mən hesab istəmirəm, bir 20-30 dənə bu mollaları öz əlimlə boğacağım. Hər kəsi soruşanda deyir ki, həsrət çəkirəm, mən bir molla öldürəm. Amma bu molla kimdir bu günləri? Bu günləri dini Allahı təmsil edən deyil. Bu günləri bu fars, fanatik və irtizacı dövləti təmsil edir. Fars dövlətçiliyinin vırıcı qoludur bu. Yəni bunun mahiyyəti aşkar olunmalıdır. Yoxsa mallalar bu gündə saqqallarını doğrayıb, əmmamələrini götürüb, kostyum geyib, qalustuk vıracaqlar, itib çıxıb gedəcəklər. Heç bilməyəcəksən ki, bu 160 min, 200 min molla hara getdilər bunlar. Ona görə ki, pullarının hamısı xaricdədir, milyardlarla. Demək ki, Ləndənin gözəl yerlərində, evləri, Miami-də, hər yanda demək ki, dünyanın açıq limanları var, bəndərləri var, çimənlikləri var, sahilləri var. Kanari adalarından tutmuş, ta dünyanın yaxşı yerlənəcək, hər yanda lüt qadınlar rahat simir, bunlar oradadırlar. Gedib oralarda yer alıblar, mallacıqazlar, hamısı. Ona görə də Nuhəxanlardır, mallalardır, şeyhlərdir, seyidlərdir. Bunların hamısı yox olacaqlar. Baxmayaraq ki, bunlar fikir eləyirlər ki, əgər Azərbaycan Cumhuriyyətinə süzülürlərsə, orada bir də avami alladırlarsa, bir iddənin saqqızını uğurlayırlarsa, onda demək ki, burada özlərinə də Azərbaycan Cumhuriyyətində yer tapa biləcəklər. Amma belə deyir. Niyə? Ona görə ki, bu Azərbaycanda da bu təcrübə vardır. Bilirlər, cəmaat tanıyırlar. Üzdət gəl-gəl deyərlər, amma sabahları Azərbaycanın güneyi müstəqildə olanda onların mahiyyəti açılacaq. Cəmaat adla, sanla, kimdirsə onları tanıyırlar. Ona görə də vaxtı ilə təcrübə bu idi. Gerindən baxanda hamı deydi ki, Sovet İttifaqında Şurəvidə şirrərdən, kranlardan süt axılır. O Sovet İttifaqında hamı qardaşdır, güllər, çiçəklər belədir və xaricdən gələn qonaqları da Sovet polisləri KGB aparırdı otellərdə, qırmızı xəllərin üstündə gəzdirirdilər, yaxşı sahillərə aparırdılar. Qaydanlar da demək ki, qayıdıb deyirlər, bəh-bəh-bəh, Sovet İttifaqı. Amma sonra gördülər, Sovet İttifaqı cəhənnəmmiş. İnsanlar orada bir-birini yeməyə hazırmış. Necə ki, zəncirlər açılandan sonra erməni gördü ki, ilanın lap böyücüymiş. O demək ki, Tacikistanda vətəndaş müharibəsi, o Gürcistanda bir-birini yedilər. Rusiya çalışdı, hamısını yesin. O Baltikyanı ölkələr görünüyor, burada heç qardaşlıq yoxmuş. Burada hamı bir-birini yeyirmiş, hamını da o cür agresiv etmişmişlər ki, haqları tapdalanmışmış ki, hərə öz başının çarəsini qırılmış. İran adlanan yerdə də belədir. Gendən görünür ki, bəzi adamlar istər Türkiyədən, istər ki, nə bilim, Somaliyadan, istər Azərbaycan Cumhuriyyətində elə bilirlər ki, orada elə demək ki, Allahın hökmü hakimdir, orada demək ki, hər şey ədalətlidir. Gəlib aparırlar da bir iddə adamları da yedizdirib içirdirlər. Oğurladığı pıllardan da bir hissə qoyurlar onların cibinə. Gedin deyin Azərbaycanda reklam eləyin ki, getdik İran adlanan yerdə kefdir. Bazar doluyu, hamı keftə gəzir, qadınlar rahat, hamı da namusu qorunur. Namusu qorunmur. Sən gedib onda soruş, bax gör ki, İran adlanan yerdə İslam ölkəsində onun inqilab demək ki, prokurorları çıxıb deyirlər ki, İran adlanan yerdə 5 milyon qadın qız satışdadır. Dubayda, Körfəz ölkələrində İran qız qadının əlində yoxdur. Ha belə hətta bu Bakıda, ha belə qonşu ölkələrdə, ha belə Əraqda 5 milyondan artıq insanlar satışdadır. Yerdə qalan o birisi qız qadınlar da əsarətə düşəndə İran adlanan yerdə o qanunlarına görə onları zindanlarda zorlayırlar. Gənclərin də bayaq söylədim, əhvalatı bəllidir. Yəni, İran adlanan yerdə olan bütün millətlər, bütün insanlar bu rejimin demək ki, əlindən cana gəliblər. Yəni, bir zaman əgər bu insanlar, millətlər inqilab elədilər, Pəhləvi sülaləsinə qarşı, Şahsılıq Üsulü İdarəsinə qarşı, Fars Şavrizmin o üzübəzəli rejimindən cana gəlmişdi insanlar. Haqları tapdalanmışdı, azadlıq yoxdur. Amma onun üstünə bir dənə də bugünkü malla rejimi gəldi. İndi demək ki, çoxları fikirləyir ki, onda demək ki, millətlər keçmiş rejimin həsrətini çəkir. Xeyr,
Millətlər keçmiş rejimin əsrədin çəkmir. Amerikalılar da bu şeypura piləyib yenidən o şahçabalasını İran adlanan yerə sıramasınlar. Sırayırlarsə da, istər xalq mücahidləri olsun, istər Pəhləvi rejimin o, o gənc balası olsun, bizə yox, Azərbaycanlar olmaz. Azərbaycanlar din hükuməti istəmir. Azərbaycanlar dinin siyasətdən ayrılmasını istəyir. Qaldı bizim təşkilatlara. Mən sədrliyini etdiyim Güney Azərbaycan Demokrat Türk Demokratik Birliği və yaratdığımız cəbhə İstiqlalçılar Birliği. Biz Azərbaycanın güneyində 30 ildir istiqlal deyirik, türklərin istiqlalını deyirik, istiqlal olduğu Azərbaycanın bütövlüyünü deyirik, türk millətinin bir bayraq altında yığışmasını istəyirik. Türkiyə Cumhuriyyəti Dövləti, Azərbaycan Cumhuriyyəti Dövləti, Kuzey Kıbrıs Türk Cumhuriyyəti, Kazakistan Dövləti və demək Qırğızistan Dövləti, bunlar bizim dövlətlərimizdir. Orada hər kəs hakimiyyətdə olmasına baxmayaraq bu dövlətlər bizim dövlətimizdir. Millət bizim millətimizdir. Biz bilirik arxamızda mənəvi dayağımız bu dövlətlərdir. Kimsə bugün deyir ki, İran adlanan yerdə 80 milyonluq bazar var, elə belə də deyir. Əgər bu günləri İran adlanan yerdə hələ türkü çıxandan sonra 30 milyonluq bazar vardırsa, bu tərəfdə 300 milyonluq türk bazarı vardır. Avropa var, azad dünya var, azadlıq var. Ona görə də bugün Azərbaycanın istiqlalını qoyan insanlara və bu ideyaya qarşı tükcək heç kəs bir şey yapışdıra bilməz. Az heç yana da bu hərəkat bağlı deyil, millətimiz də bunu göstərib. Amma əgər bu günləri bu hərəkatın dəstəkləyicisi və demək ki, yardımcısı Türkiyədən qaçsa, Azərbaycan Cumhuriyyətindən olsa, bu bağlılıq deyil. Bu mənim öz millətim, öz dövlətimlərimdəndir. Niyə ki, Azərbaycanın güneyində insanlarımız çıxıb türk deyəndə və bayraq qaldıranda deyilər, bu da Türkiyəyə bağlıdır, bu da demək ki, Azərbaycana bağlıdır. Bağlı olsa nə olar? Siz ki, başdan ayağa hər şey üçün bağlısınız. Biz bağlı, gedib demək ki, hansı yabancı ölkəyə bağlanmasın. Azərbaycanın mənfəətini satmasın, Türkiyə qarşı çıxmasın. Dünya belə gedir. Siz dünyanın hər tərəfində Tehran rejimi fars şavinisti olaraq bütün terrorçuları dəstəkləyirsiniz. Hizbullahdan Lübnanda tutmuş, hətta Əl-Qaidədən tutmuş Həşədli Şəhəbi. Hamısı cinayətkardır, özdə siz terrorçu bir dövlətsiniz. Azərbaycanda Azərbaycan türləri istəyirlər ki, bir demokratik, bir çağdaş, bir dünyəvi, bir layiq dövlət yaransın. Bu hətta qonşuları ilə keçinməyə nə cür ola bilər onu göstərsin. Kimsənin haqqını tapdalamasın. Biz nə deyirik? Biz deyirik fars şavinistləri Azərbaycan topraqlarından çıxsın. Erməni genosidçiləri Azərbaycandan çıxsın, Qarabağdan çıxsınlar. Hara gedəcək ermənilər? Rusiya, İsraillər, Yahudilər. Sina çöllücünü saxlaya bildilər? Yox. Sayları nə qədə idi? Əyaqlarını o qədə açdılar, zərzəni olardılar. Buraxdılar, çıxdılar, getirən Misirlər gəldi, götdü. Bu günləri erməninin başında, qafasında bir hava var ki, Ağ dənizdən Xəzər dənizinə kimi, Qara dənizinə kimi tutacaqlar. Huliyadır. Kürtlər də o fikirdə idilər. Tutacaqdılar. Onda bəs bu türk, bu toprakların sahibi türlər nə olacaq? Elə demək ki, türkün başından vırdı qızan və təəssüf də buradandır ki, bəzi vaxtlarda o qədər manqurtlaşdırırlar ki, türk özü də özünü inkar edir. Özü özünü sensur edir. Ki, niyə? Bilmir ki, gör, nə başına gətiriblər bu türkün ki, bu bilmir ki, türkdir. Hətta bəzi zamanlar deyəndə ki, sən türksən, bəzi deyək ki, yox elə mən Azərbaycanlıyam. Deyirsən ki, Azərbaycanlısan, hansı millətdənsən? Hansı yadır? Sən türksən, necə bilmirsən sən türksən? Amma o adam sonra bilir, bilir kimdir, başına nələr gətiriblər. Və Fars bu günləri bunun üzünə qayıdıb, demək ki, idman zallarında, stadionlarda açıqcasına üzünə o sözləri deyəndə ki, özlərinə layiqdir. Sonra bilir, bunlar hardan gəlib, bunların qafaları hardan xarab olub. Bu günləri kürtlər də, farslar da, ermənilər də açıqcasına, gizlincəsinə də, partiyalarında, oturduqları yerlərində, ibadətgahlarında belə uşaqlarına göbək kəsilərindən deyilər, sizin düşmanınız türkdür, türk sənin düşmandır, düşmanımdır, türk kimdir? Türk bu Azərbaycanlıdır, bu demək ki, Anadolu'da oturan türkdür, kuzeydəki türkdür, Orta Asiyasında türkidir bunlar. Bunlar Türkiyə düşmanlıqlarını çoxdan deyiblər, dövlətlərimizi əlimizdən alıblar. Özümüzün, demək ki, bütün varlığımıza qəsd ediblər. Buna görə də biz bunlara qarşıyız. Biz bu söhbəti istər Amerikadan gedib oturub deyək, istər demək ki, Maleziyadan deyək, istər Avstraliyadan deyək, bu söz haq sözdür. Haq hər yandan deyilsə haqdır. Azərbaycanın güneyi müstəqil olmalıdır. Biz heç kəsilə bir Azərbaycan türkünə qarşı deyək, türkün türkiyə qarşı olmağı, türkiyə qarşı olmağı heç vaxt qəbul edilməz. Bütün türklər bizim özümüzdən, biz qan qardaşıyıq. Bizim özümüzdəndir. Amma cinayət etmiş, manqurtlaşmış, gedib Xamenei kimi
irticacılığa, dincilikə, farsçılığa hizmet verenler cinayetkardılar. Türkiye karşı çıkan, Türk'ün menafeyini taptalayan, Türkiye karşı olan o cinayetkardır. Bazıları kan çıkıp deyirler ki, ağa ile bizim ağamızdır, senin ağan değil. Senin ağan İstalin'in biridir. İstalin de Gürcü'ydü, Rus'a hizmet edirdi. Sen de demek ki Xameneyin de Türk'tü, Fars'a hizmet edir. İrticacılığı da üstünde. O başka bir ümmetçidir ama ümmetçilikte de o dine mezhebe hıyanet edibdi. Allah'a da hıyanet edibdi bu adam. Peygamber'e de hıyanet edir. Bu günleri bunlar isteyirler ki, gedirler, Kabe'ni tutarlar, 1 milyar 800 milyon demek ki sünni alemini mahvederler. İslam alemini mahvederler. Demek 400 biteş Fars'ın xeyrine ve Şiyasilicin xeyrine. Bunlar mezhep davasında salıblar, mezhep davasında yaradıblar. Baxın da ağızlarında ne çıxır? Ağızda Saddam Xumeyn davası ne üstündeydi? Kərbəlanı tutacaymışlar. Saddam o bədbax zavallı da dedi ki, neye hayşuyu salırsınız, dava salırsınız? Xumeyni 15 il yedin burada, çor elədin İraqda. İndi gedibsən, demək ki, bizə qarşı gəlirsən, Ərağa gəlirsən, gəlmişdin da İraqa Kərbəlaya. Gəl get də. Və sındırdı bu inizlarını, qoydu, verdi qoltuğuna. Kim bu Tehran rejiminin xeyrinə çıxdı? O Amerikalılar. Yalandan deyirsiniz Amerikaya qarşısınız və niyə də olasınız? Nə işin Amerika ilə? Amerikaya daş atarsan o da durar, gəlir, oturar, bu da bu bölgədə. Sən gətiribsən, bu bölgəni ota satıbsan. Azərbaycanların heç bir ölkə ilə dünya ilə bir savaşı yoxdur. Yəni siz, əgər bu günləri deyirsiniz ki, Amerika ilə savaşırsınız, Amerika dünyanın o başında. Amerikanın uçaqlarını, silahlarını, füzələrini bu bölgəyə, körfəzə kim gətirir? Siz gətirirsiniz. Bölgəni qatışdırıbsınız. Əfqanistanı bir cür qatışdırırsınız, özdə sizdə prinsip yoxdur. Deyirsiniz, Əl-Qaidiyaya qarşıyıq, bəs Üsama Bin Ladinin ailəsi, tayfası Tehrandan baş çıxardır, oğlunun toyunu orada tutursunuz. Deyirsiniz ki, demək ki, Əfqanistanda olan irticası keçmiş rejimə qarşıydınız, demək ki, bu günləri onların bütün başçıları hamısı ağa ilə görüşməkdə, öpüşməkdədirlər. Deyirsiniz, İsrail ilə savaşırıq, amma bütün silahlarınızı İsraildən alırdınız. Deyirsiniz, Amerika ilə savaşırsınız, amma Ağ evin arxa qapısından girib çıxanlar hamısı sizsiniz. Yəni, Amerika bura gəlirsə, siz gətirirsiniz. Bəs niyə bu Amerika gedib, demək ki, İsveç dövlətinin demək ki, səmasında uçaq uçurtmur? Bunlar hamısı bahanəkarı, səbəbkarı sizsiniz. Fars şahınistləridirlər. Bunlar tamahlandırırlar, çəkirlər bura və millətləri əsarətə alırlar. Millətlərin başını, insanların başını savaşından qal edirlər və millətləri talan edirlər. İşgəncəgər də sizsiz, terörizmi də, terroru da demək ki, istixraz edən sizsiz. Ancaq Azərbaycanlılar bir türlü bu Azərbaycanlılar bu məsələdən qutarmaq istəyirlər, canlarını götürüb sizin əllərinizdən qutarmaq istəyirlər. Bunun da bir yolu var ki, Fars şahınisminin, dövlətçiliğinin, iyisi, Azərbaycanda nə vardırsa, onların hamısını Azərbaycandan çıxartmaqdır. Mən bunu deyirəm, altını çızıram. 30 ildir nə demişəm, indi də onu deyirəm. Azərbaycan türkü olaraq, sürgündə yaşayan bir Azərbaycan türkü olaraq mən gəzməyə getməmişəm. Heç vaxt İran adlarına yeni pasportunu almamışam. Bir dənə köhnə sicilli vardı, o da harada itib gedibdi. Mən sürgünə getmişəm məcbur olaraq. 30 ildir də bu məmləkətin istiqlalını deyirəm, türk kimin deyirəm, türk kimin deyirəm. Yenə də o sözü deyirəm, bir ildə, bir gündə, bir saatda yaşamaq haqqım olsa, yenə də onu deyəcəm. Mən təmsil etdiyim təşkilat da hamısı onu deyir. Təmsil etdiyim təşkilatlarda o cəbhənin də ki başqanıyam, o cəbhədə tam istiqlal, bu gündən istiqlal deyirik. Amma kimsə federalçıdırsa, doğrudan çıxsın bu Azərbaycanın demokratik və türk federalçısı olsun. Gedib İrançılığa, İrançılara, Fars şahınistlərin qulluğunda durmasınlar. Bu sonuncu hayküyü görüb də gedib onlara qaçmasın. Bu sonuncu hayküyü deyim bunda, tsunamiya bənzər. İran adlanan yerdə olan sonuncu inqilabda 5-6 dənə böyük şəhər, İsfahan, Tehran, biz onun öndə gedən iştirakçılarıydıq, qatılmışdı. Amma indi görün nə olub? 110 dənə fəqət birinci günlərdə bu demək hadisələrə qatıldılar. Qəhdirizan hara idi? Ondan sonra demək ki, Ələhvazın uzaq şəhərləri, Bəlucistanın kətlərində cəmaat tökürdülər, bəsizin yerlərini aldılar. Motosikletçiləri vırdılar, aşırdılar. Tehran, Məşəd, Qum və 100 il içində görünməmişdi ki, Qum şəhərindəki bunların mərkəzidir, mallaların orada millətlər ayağa qalxalar, insanlar ayağa qalxalar. Məşəd şəhərində kim inanardı ki, Məşəd şəhəri, oradakı ən böyük rejimin cinayətkarları Əl-Hudadan rəisilər orada otururlar, ayağa qalxalar. 110 dənə şəhər qalxdılar ayağa, indi avama belə istəyirlər, göstərərlər dünyaya da ki, hə onu bastırdıq, nə ilə bastırdınız? Minlərcə insanı zindana alıbsınız, minlərcə insanın ağzına tabletka qoydunuz, zəhər qoydunuz, öldürdünüz zindanda. Qəmbərlər,
və onlarca qızları zorladınız. Nə oldu? İndi qadınlar çıxırlar sabahına başlarını asırlar. Və bilirlər ki, tutulsalar işkəncədə olacaqlar, zorlanacaqlar, eləyirlər. Bu günləri fəhlə sinifi ayağa durubdur. Bu günləri müəllimlər, bu günləri pensiyacılar, hamı ayaqdadır. Heç bir problemi həll eləməyibsiniz, eləyə də bilməzsiniz. Və özünüz də deyirsiniz ki, şahın səhvini eləməyəcək, qapını dır qoymayacaq. Bir zərrə qapı açıq olsa, bu millətlər sizin hamınızın ətinizi halal eləyəcək. Yəni, bu o da deməkdir ki, tsunamiyə bənzəyir bu hadisə. Biz bu inqilabı görmüşük, inqilab görüb gəlmişik. Yəni, tsunami gələndə əvvəl dəniz gələr qabağa, hamı elə bilər ki, dəniz gələr, okean gəlir, zarafat edir, sudan biraz qaçarlar. Sonra dəniz çəkilər, okeanı suyu çəkilər, bir quruluq əmələ gələr. Hamı deyir, ay, getdi, qutardı. Amma sonra görürsən ki, su göyə bağlanıb gəlir. Yeri göyü hər yanı silər. İnqilab budur. Biz görmüşük, siz də görübsünüz. Necə ki, Xumeyni də deyir, deyir, baxın Xumeyni, böyücüsü sözünə baxın heç olmasa. Deyir ki, belə eləməyin ki, bir gün bu millətçinə ayağa qala, sizin də axırınıza ayağa qalxıb, sizin hamımızın axırına çıxar, sizin də, bizim də hamısın. İndi o gün gəldi, yetişdi. O gün gəlib yetişibdi. Heç zat bitməyibdi. Siz fəqət çalışırsınız ki, ya xaricdəki ölkələrlə alış-veriş edəsiniz və yaxud demək ki, daxildə insanları qırıb qorxudasınız, Azərbaycan türləri bundan qorxmur. Son hadisələrdə dediniz, ay Təbriz qatılmadı. Təbrizi bir kazarmaya çevirirsiniz. Minlərcə orada silahlı adamı tökübsünüz. Şəhərləri, küçəri bağlayıbsınız. Amma Təbriz nə qayırdı? 50 bindən artıq insan getdi. O stadionda çığırdı ilə həmin günlərdə haray-haray mən Türkəm ölüm olsun Xamenəyə, Azərbaycan müstəqil olsun, Azərbaycan özgür olsun. Biz də o sözü deyirik, hər zaman da deyəcəyik, biz də buna əminik ki, bu məmləkət deyilən yer, bu qondarma İran altında, adı altında olan ölkə hər tərəfli partlayacaq, insanlar haqlarını əldə edəcəklər, biz də başqa orada yaşayan millətlərlə, ərəblə, bəlucun, hətta belə farsın özü ilə, söylədim öncədən, erməni büyünləri Qarabağdan çıxsın, geçsin, orada demək ki, Azərbaycana yaxşı qonşu olsun. Onun xeyri nədir? Tehranda da farslar öz yerlərində otursunlar, Azərbaycandan çıxsınlar, geçsinlər, yaxşı qonşu olsunlar. Kimsə deyir ki, türklər ay hamını qıracaq, hamını dənizə tökəcək, o bizim sözümüzdür. O ermənilərin sözüdür, o kürdün sözüdür, o farsın sözüdür. Türklər ədalətli olublar, biz ədalətliyik, biz tolerantıq. Biz hamının yaşamağını istəyirik, amma ədalət içində, haqlar içində. Yoxsa gələsən, Azərbaycanı məhv edəsən, hər nə istəsən, deyəsən və onu demək ki, silahla və yaxud işgəncə ilə sakit edəsən, bunun ömrü başa çatıbdır. Bu işlər olmayacaq, Tehran rejiminin toruna kimsə düşməyəcək, belə hətta Amerika da tapışırsa. Amma bu dəfə bu bəyənmədiyiniz Trump da Amerikanın içində nə qədər problemlər olsa da, demək ki, sizi əldən buraxmayacaq. Amerikalılar bu günlər, bu Avropalıların da demək ki, o vədələrinə baxmayın. Macron çağırıb siz gələ Tehrana, o Macronun danışıqlarına baxın, görün nə istəklər qoyub. Deyib, Tehrana gəlsəm, bu söhbətləri qoyacaq. O da yəni sizin ölümünüz. Siz heç bilmirsiniz ki, Amerikadakı problemlərin çözümü, Trumpın sizə qoyduğu siyasətlərlə, sizə qoyduğu qarşı siyasətlərin sonunda həll olacaq. Siz heç bilirsiniz ki, Amerikada işsizliyin sayı azalır, Amerikanın ekonomisi dirçəlir, bəs bazarınızda olan doları görmürsünüz hara çatıb, 5000 tümənləri keçir, vədələriniz boşdur, bir-birinizi yeməklə məşğulsunuz və biz sizin o yaralı yeriniz deyim, inqilab bilirsiniz nə cür gəlir, hətta demək şeytanın ağzından da çıxsa düz sözdür. O Marksın bir sözü vardı ki, siz ondan bir zaman qorxardınız, indi qorxmursunuz da, özünkü olub kommunistlərdə, İranın bir tölücünü istəyirlər axı, onda sizə məhrəm olurlar. Deyirdi ki, yuxarılar da hökm edə bilmirlər, aşağıdaşlar təmkin etmirlər. Bu inqilabdır. Aşağıdaşlar dahi sizə heç ad altında təmkin etmirlər. Nə din, nə Allah, nə İslam, nə dövlət, nə vədə, nə pul, nə yalancı prezidentlər. Orada ruhani kimdir? Gətirib prezident qoyasın. Nəm xatəmi kim idi? Amma həmin xatəbinin də mahiyyəti görsəndi ki, bu hadisələrdə çıxdı, dedi ki, o küçə bazardakılar avaralardır, vurun dağını. Hamısı sizdə ilimli qanat, ay o demək ki, ay yumuşaq qanat, ay demokrat qanat yoxdur. Nə Rusun demokratı var, nə sizin. Yəni şavinizmin demokratı yoxdur. Harada demokrasiya ola bilər ki, millətlər əsarət altında olan, çıxır farsından olan opozisyon deyir ki, gəlin gedən demokrasi yaradacaq. Nə cür demokrasi? Sən bir millətin varlığını inkar edirsən, bir milləti əsarətdə saxlayırsan, hələ insanlar da üstəlik demokrasidan danışırsan, millətlər azad olmayan yerdə demokrasi olmaz. Bizim demək ki, katalanlardan, bizim iskoçlardan, bizim veyzilərdən, bizim kanadaçılardan nəyimiz əskikdir ki? Hə, Katalanda olar.
hay saldı, şuyu saldı ki, baxın Katalanda seçkilər getdi, görür istiqlalçıları nə elədilər, nə elədilər, estad edə bilmədilər. İndi İspaniyanın padişahı çıxıb yalvarır ki, Katalanda biraz yumuşalır, polisini çəkib aparır, geri aparır. Adam dünənləri hayçu ilə Belçikaya getdi, hey dedilər ki, İspaniya dövləti verin geri, qanunlar var. Vermədilər də seçki qoydular. Kim apardı? Katalanlar apardı, istiqlalçılar. Və yaxud demək ki, Ərbildə kürtlər ayaqlarını artıq atmasınlar, durdular demək ki, sorğu qoydular, kürtlərdir müstəqil olub. Amma niyyətləri başqa idi. Ərbili demək ki, Ərbildən sonra Kərkük'ü də istəyirdilər, Diyarbakırı da istəyirlər. Demək ki, Urmiyəni də istəyəcəklər, olmaz bu. Amma öz yerlərində Ərbildə geçsinlər, millətləri nə istəyir, istatda eləmədilər. İstiqlal demişdilər, yerində də oturub, məsul varzağında, milyardlarla dolar altında keyfi də sas. Amma ümidlərini bağlamışdılar ki, Ərbildə geri oturarıq bir adzana, gedərik demək ki, Afrində işimizi görərik, orada demək ki, biz zolaq götürərik, ona da izin verməzlər. Hər halda, sözün sonunda, Azərbaycanın güneyində biz istiqlalı əldə edəcəyik, millətimiz bu istiqlalı əldə edəcək, orada dediyimiz kimi, hər zaman kimi, Güney Azərbaycan Türk Cumhuriyyəti yaranacaq, bu da hökməndir, orada demək demokratik, azad, bugünləri bunun örnəyi var. Azərbaycanın quzeyində əgər bu günləri dövlət vardırsa, bu bütün Azərbaycanın kiçik bölgəsində demokrasi və azadlıq vardırsa, dövlət vardırsa, bu demək ki, güneydəkinə də yaraşır. O güneydəkinin də öz dövləti olmalıdır. Güney müstəqil olandan sonra Azərbaycanın bütün ölkünün qarşısını kim ala bilməz? Bu imkansızdır. Araz kənarından kimsə dayanıb, demək ki, orada güneydən gələnə ya quzeydən gələnə güllə atmaz. Sovetdə bunu bacarmadılar. Rusun demək ki, harniyan vaxtında o Rusun saldatları onun qarşısını ala bilmədi, o maktirləri saxlaya bilmədi. Bunu da demək ki, Azərbaycanın bütövlük istəyən zamanında onun qarşısını ala bilməzlər. Amma sözün sonunda bizim ziyalılarımız, bizim jurnalistlərimiz, istər Türkiyədə olsun, istər Azərbaycan Cumhuriyyətində olsun, onlar heç olmasa öz o siniflərinə baxaraq, işlərinə baxaraq biraz azadlıq sevən olsunlar. Əgər sən filan yerdə azadlıq istəyirsən, demokrasi istəyirsən, Amerikada, Rusiyada kiçik hadisəni görürsən, Azərbaycanın güneyində əzilən insanı da gör. O qızı, o oğlanı ki, işkəncəyə məruz qalır, onları da bir gör. Onun bunun tapışığına baxma. Tehran rejiminin Azərbaycan Cumhuriyyətində bir jurnalistə xahiş edirdim ki, o Güney haqqında yaz da bitkə. Dedi, mənim baş redaktorum qoymur. Dedim, nədən? Dedi, ona görə ki, Tehran səfirliyi hər həftə buna demək ki, bir dənə qoyun bıdı göndərir qapısına. Tehran ki, bunları eləyir. Və yaxud Azərbaycan Cumhuriyyətində adam durur demək ki, bütün Azərbaycan adı qoyur, onun qəzetasında deyəndə ki, Güney məsələsini yazın, deyir, yox, gələ biz görə o daxildə nə olub? Desən, ya etnişə bağlısan, ya özünün problem var, ya Tehran rejimi demək ki, o payladığı pullardan sənə də yetişir. Azərbaycan Cumhuriyyətində bu məsələlərdən çox var. Amma boğazımızda sümük var, dövlət mənim. Mən istəmirəm ki, Fars mənə gülə, Şürt mənə gülə. Ona görə də demirik. Niyə? Bilirik ki, Azərbaycan müstəqil olacaq, bu eybəcərliklərin hamısının üstünü örtəcək. Hamının da pis niyyəti söylə çıxacaq. Amma o adamlar ki, Tehran rejiminin himzimləri vardı. Din adına, məhzəb adına quzeydə oturublar və Tehran rejiminə gizli, aşkar əl çalırlar və yaxud hakimiyyət davasında Fars şovinizminə, Fars irtizasına arxalanırlarsa, onlar demək ki, səhv edirlər. Və tezliksə o məsələlərin üstü açılacaq. Onda çox pis olar. Hər tərəfli adamın abrı gedər və pis o zaman ki, adamın milləti içində, öz milləti içində abrı geçsin. Təşəkkür edirəm.